Baş Dövlət Yol Polisi İdarəsinin ekoloji nəzarət bölüyünün əməkdaşları tərəfindən həyata keçirilən tədbirlərin nəticəsində narkotik maddələrin təsiri altında taksi fəaliyyəti göstərən Tayir Fərzəliyevin qanuna zidd əməllərinin qarşısı alınıb. Mercedes markalı avtomobilin sürücüsü arxasında olan Tayir Fərzəliyev nəzarət yoxlama qaydasında saxlanılıb. O polisə ifadəsində narkotik istifadəçisi olduğunu etiraf edib. Sənədlərin yoxlanılması zamanı taksi sürücüsünün hərəkətləri şübhə doğurduğundan onun tibbi müayinədən keçməsi Məlum oldu ki, müayinə zamanı Tahir Fərzəliyevin narkotik maddə qəbul etməsi və ağır vəziyyətdə olduğu müəyyən edildi və ona yerindəcə ilkin tibbi yardım göstərildi. Vəziyyətinin ağır olması səbəbiylə Tahir Fərzəliyev xəstəxanaya göndərildi. Tərəfimizdən Mercedes markalı nəqliyyat vasitəsi saxlanıldı. Həmin sürücü özü səmi etiraf edərək taksi fəaliyyətini narkotik vasitələrin təsiri altında olduğunu və taksi fəaliyyəti göstərdiyini bildirdi. Biz onu dərhal suçun arxasından uzaqlaşdırıb ilkin tibbi yardım göstərdik. Özü ilə yanaşı taksi xidməti göstərdiyi müştərilərin də həyatını təhlükəyə atan Tahir Fərzəliyev barəsində araşdırmalar davam etdirilir.